Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Belçikadan Azərbaycana yola düşüb. Bu barədə Anadolu Agentliyi məlumat yayıb. Bildirilib ki, Prezident NATO zirvəsi və iki tərəfli görüşlərin ardından TC Tur təyyarəsi ilə Azərbaycana gedib. Ərdoğanı səfərdə həyat yoldaşı Əminə Ərdoğan, Milli Müdafiə Naziri Hulusi Akar, Türkiyə Prezident Administrasiyasının Kommunikasiya İdarəsinin sədri Fəxrəddin Altun, Prezident Administrasiyasının sözçüsü İbrahim Kalın, AKP sözçüsü Ömər Çəlik, AKP Millət Vəkili və NATO Parlament Assambleyası Türk Qrupu sədri Osman Aşqınbak müşayiət edir.